Azərbaycanda ilk dəfədir ki, İslam dininə aid ibadət yerlərində kişilərlə yanaşı qadınlar da vəzifə tutacaqlar. Dini qurumların işləri üzrə Dövlət Komitəsi tərəfindən ilkin olaraq ölkənin 7 rayon və şəhərinin mərkəz məscidlərində dini ayin icraçıları yerləri üçün qadınlar arasında müsahibə elan edilibdir. Ətraflı sıradakı süjetlərini izləyək. Əgər vaxta kimi məscidlərdə dini ibadət yerlərində xütbə vermək, moizə oxumaq və məscidi idarə etmək imam və imam müavinlərinə aid idisə, bundan sonra məscidlərdə qadın ayin icraçıları da yer alacaq. Ölkəmizdə ilk dəfə olaraq məscidlərdə dini ayin icraçıları vəzifəsinə qadınlar da təyinat alacaqlar. Artıq bununla bağlı dini qurumlarla iş üzrə Dövlət Komitəsi tərəfindən müsabiqə elan edilib və yaxın vaxtlarda müsabiqənin imtahan mərhələsi də keçiriləcək. Onda bildirək ki, qadın dini ayin icraçıları İlahiyyat Dini İnstitutu, Bakı İslam Universiteti və dini kollecilərin məzunları da olacaq. Dini qurumların işləri üzrə Dövlət Komitəsinin şöbə müdiri Sağındar Əlifzadənin sözlərinə görə, İslam dininə aid ibadət yerlərinə təyin olunan şəxslər həm də məscidlərdə imamla qadınlar arasında rabitə rolu oynayacaq. Eyni zamanda qadınlar arasında geniş yayılan xurafət və möhrümat məsələlərində maarifləndirmə işlərinin aparılmasında aktiv iştirak edəcəklər. Yəni müsahibədə iştirak edən qadınlar mütləq ali dini və orta ixtisas təhsil olmalıdır. 2 mərhələ olaraq 7 məscid müəyyən edilmişdir. Bunlar əhalisinin sayı çox olan və mərkəzi məscidlərinə kütləvi olaraq qadınların gəldiyi məscidlərdir. Növbəti mərhələrdə digər rayon və şəhərlərdə də müəyyən həmin vakant vəzifə üzrə müsahibələrin edam edilməsi gözlənilir. Bakı, Gəncə, Sumqayıt, Lənkəran, Quba, Zaqatala və Şəkil rayonları üzrə mərkəz məscidlərdə qadın ayin icraçıları yerlərinə 70 namizəd müsahibəyə qoşulub ki, bunlardan da 7 namizəd ilkin olaraq bu vəzifəyə təyinat alacaq. Bəs İslam dininə aid məbədlərdə qadın dini ayin icraçılarının vəzifələri nədən ibarət olacaq? Yəni, məscidlərə qadınlarla bağlı suallar yarandığı təqdir, qadınlar müraciət etdiyi təqdirdə həmin o dini ayinlərin icraçısı özləri bilirsə, əgər bu sualların cavabını özləri cavab verəcəklər, əgər özləri bilmirsə, mütləq buna imamın mövqeyi lazımdırsa, imamın biliklərindən istifadə eləmək lazımsa, həmin qadınla imam arasında bir vasitəçi rolu oynayacaq. Dövlət Komitəsindən o da bildirildi ki, qadın dini ayin icraçılarının əmək haqqları 450 manat müəyyən edilib. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.